Yüksək Qızlar Liqasında mübarizə aparan Marxal Şəki komandası növbəti maçını keçirib. Bu dəfə komanda Qəbələ Futbol Klubunun qonağı olub. Maça sürətli başlayan Şəkili Qızlar elə ilk dəqiqələrdən üstünlüyü ələ alıb. Qonaq meydanda oynamasına baxmayaraq rəqibindən üstün oyun sərgiləyən Marxal Şəki komandası maçdan 0-4 hesablı qələbə ilə ayrılıb. Bu qələbədən sonra komanda topladığı 9 xalla turnir cədvəlində 4-cü pillədə qərarlaşıb. Oyun çox həyəcanlı keçsə də, komandamız 4-0 hesabı qalıb gəldi. Ümidvaram ki, bundan sonra da növbəti turlardakı oyuncularımız və komandamız hazırlıq vəziyyətində olacaqdır.